Sabahın hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz Kama verilən məlumata görə Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludu olacağı, əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi yerlərdə lokal qısa müddətli yağış yağacağı gözlənilir. Ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 11-13, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Aprelin 22-sində Azərbaycanın əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, bəzi yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 12-17, gündüz 23-28, dağlarda gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoza gəlincə, aprelin 22-sində Abşeron yarımadasında ara bir güclənən xəzri küləyinin əsəcəyi gözlənilir ki, bu da vəzi meteo əsas insanlar üçün əsasən əlverişsizdir.